gün bir qrup media nümayəndəsi Azərbaycan nəşriyyatının qarşısında toplanaraq etirazlarını bildiriblər. Etirazın əsas səbəbi kimi nəşriyyat daxilində fəaliyyət göstərən jurnalistlərə və redaksiyalara binanın təmir planı çərçivəsində redaksiyaların nəşriyyatın binasından çıxarılması məsələsi göstərilir. Etirazçılar bildiriblər ki, artıq bir sıra media qurumları fəaliyyətlərini davam etdirməkdə çətinliklərlə üzləşiblər. Onların sözlərinə görə bu qərar jurnalistlərin iş şəraitinə və ümumilikdə media azadlığına mənfi təsir göstərə bilər. Aksiyada iştirak edən media nümayəndələri həmçinin vurğulayıblar ki, məqsədləri qarşıdurma yaratmaq deyil, mövcud vəziyyətin ədalətli şəkildə həll olunmasına nail olmaqdır. Onlar tələb edirlər ki, nəşriyyatdan çıxarılması planlaşdırılan redaksiyalara işləmək üçün alternativ yerlər təklif edilsin və təmir prosesi bitdikdən sonra jurnalistlərin Azərbaycan nəşriyyatına qayıdışı təmin olunsun. Yığışmaqda məqsədimiz ondan ibarətdir ki, bilirsiniz ki, Azərbaycan nəşriyyatı əsaslı təmirə dayanır və bu təmirlə əlaqədar olaraq bizi buradan çıxardırlar. Biz bir söz demirik, çıxmalıyıq, təmir olunmalıdır. Bu dövlətin işidir. Biz dövlətin işinə də əslində dəstək verməliyik ki, biz özümüz də əvvəllər buranın o dəhlizlərinin pis vəziyyətdə olduğunu görürük, eləyirik, bura gələn, gedən, yəni yaxşı hal deyil. Ona görə biz də təmirin tərəfdarıyıq. Amma biz də illərdir jurnalistika ilə məşğul olub və bu binada oturmuşuq. Bilirsiniz ki, bu binanın təməli Sovet hökumətinin vaxtında qoyulmuşdur və sırf jurnalistlər üçün bu bina tikilibdir. Və bu binadan da bizim çıxarılmağımız, biz suallar edirik, bizim əməkdaşlarımız da suallar edir ki, bizim bura qayıtma ehtimalımız, qayıtma məsələmiz necə olacaq? Bildirirlər ki, bilmirik. Bizim də buradan harasa köçmək, müvəqqəti yerləşmək məsələsi çox çətin məsələdir. Bilirsiniz ki, bugün şəhərdə yerlər bahadır. Bura jurnalistlər evi olduğuna görə burada kommunal xərcləri zat müəyyən qədər büdcəmizə uyğun olurdu və burada otura bilirdik. Belə deyək də, qiyməti, bir kvadratının qiyməti 5 manat 20 qəpikdən otururduq və bir təri ödəmək imkanımız var idi. Amma bizim kənarda gedib yer tutmamız buranın ödənişindən 3 qatını tələb edirlər və biz o pulu ödəmə imkanında deyilik. Biz indi bura yığışmaqda məqsədimiz ondan ibarətdir ki, biz dövlətimizdən kömək istəyirik, dövlətimiz bizə yardım eləsin ki, bizə alternativ yer versin ki, biz gedək orada müvəqqəti oturub işimizi davam etdirək. Biz bu ölkənin jurnalistləriyik, biz bu ölkənin vətəndaşlarıyıq, bu ölkənin dövlət quruculuğunda biz gənc yaşlarımızda iştirak eləmişik, küçələrdə yatmışıq, Rusların tanklarının qarşısına çıxmışıq və ölümlə üzbəyiz olmuşuq, müstəqilliyimizi əldə eləmişik, dövlətimizi qurmuşuq. Biz də bu dövlətin, yəni bizim də bir payımız var. Ona görə də biz Ərkiyana dövlətimizdən xahiş edirik və həm də tələb edirik ki, bizə alternativ yer təqdim eləsinlər. Biz gedək orada oturaq, işimizi davam etdirək. Biz həmişə müstəqil media olmuşuq, müstəqil fəaliyyət göstərmişik. Biz nə Avropanın, nə Amerikanın, nə digər müxalifətin və yaxud da ki, iqtidarın tərəfkeşləri olmamışıq. Biz sırf müstəqil, sırf dövlətə xidmət edən mətbuatıq biz və bu belə də davam edəcəkdir. Kimlər bizə nə pislik eləmək istəyirsə, o pislikləri özlərinə qalacaqdır. Bu günlərin bəzi məmurlar var ki, onlar istəyirlər ki, nəsə bir çaxlaşma düşsün, amma biz buna da yol verməyəcəyik. Bilirik ki, Azərbaycanın hüdudlarından kənarda vəziyyət bir dəqiqə, xarici siyasətdə vəziyyət bir dəqiqə çox kritikdir. Bu günlərin ölkə başçısı cənab Prezident İlham Əliyev ölkə xaricində, xarici siyasətlə məşğuldur. Bunların tənzimləməklə məşğuldur. Amma təəssüflər olsun ki, daxili siyasət bərbaddır. Daxili siyasətdə vəziyyəti qarışdırırlar. Bax, elə bu günlərin biz jurnalistlər bu vəziyyətə salırlarsa, deməli bizim etirazımıza səbəb olur. Niyə görə biz etiraz etməliyik? Niyə görə biz sakit başımızı sallayıb işləməli deyirik? Niyə görə biz öz işimizlə məşğul olmalı deyirik? Bizə nə güc düşür ki, biz gəlib küçələrdə belə bir etiraz edirik? Ona görə biz dövlət babamızdan, dövlətimizdən xahiş edirik ki, bizə alternativ yer versinlər. Biz gedək orada oturaq, büdcəmizə uyğun yer versinlər ki, biz orada oturaq, işimizlə məşğul olaq. Və xahiş edirik ki, bizim bura qayıtmağımıza zəmanət versinlər. Sabah biz bura
necə gələcəyik? Biz bura mətbuat evi kimi müraciət edəcəyik, yoxsa otel kimi müraciət edəcəyik? Bax, biz bunu bilməliyik, hələ bilmirik. Bizə doğru düzgün məlumat verən yoxdur. Və bir də 15 gün vaxt qoydular. 15 gündə bizim üçün çox azdır. Nə yer tapa bilməm ki, nə yerlə təmin ola bilməm ki, biz istəyirik ki, bizim vaxtımız uzadılsın və bizə də alternativ yer verilsin ki, biz gedək rahat işimizlə məşğul olaq. Onsuz da köçürülmə prosesi ağırdır, çətindir. Biz illərdir oturaq jurnalistlərik, biz redaksiya jurnalistləriyik. Biz bu işdən məşğuluq və bizim orada avadanlıqlarımız var, inventarlarımız var. Bunların daşınması üçün müəyyən vaxtlar lazımdır, yerin oturuşmaq üçün müəyyən vaxtlar lazımdır. Bizə bu vaxt çox azlıq edir. Mən xahiş edirəm, son tarix vaxtı uzadılsın və bizə alternativ yer verilsin. Biz bunu dövlətimizdən, dövlət başçısına xahiş edirik ki, daxili siyasətlə məşğul olan daxili məmurlara xüsusi tapşırıq versin ki, bizi vaxt ayırıb bizim işimizdən məşğul olsunlar. Biz də istəyirik ki, dövlətin müdafiəsində bir öndə olaq, bir rolumuz olsun. Çünki biz dövlətin suyunu içirik, çörəyini yeyirik, bu dövlətin torpağını basırıq. Bu dövlətin vətəndaşlarıyıq və bu dövlətin aynasıyıq, mətbuatıyıq. Biz yaşamaq istəyirik, bizi küçələrə töhməyin. Məcbur etməyin ki, küçələrdə biz gedək politika quraq, iş görək. Vaxtilə Kimlər məcbur edir? bax belə ümumi, heç bilmirik hardan, ümumi bilinir ki, təzyiqlər var. Məsələn, o vaxtı bu işlərlə məşğul olan, mətbuata təzyiq edən Əli Həsənov idi, mətbuat dağıtmaqla məşğul idi. Əli Həsənov hətta bizi buradan bir vaxtlar çıxartmışdı, biz gedib çayxanada oturub qəzet çıxardırdıq. Çayxanada biz qəzet çıxardırdıq, axırı məhkəmələrə tapşırırlar ki, bunları hardan, bulsan oradan çıxırlar məhkəmələri tapşırırlar ki, o qəzeti çap eləməyin. Əgər o qəzeti çap eləsəniz, sizin mətbəəniz bağlanacaq. Dövlətin gücündən istifadə edib hədə qorxu gəlirlər. Dövlətin gücündən istifadə edib bizi əzirlər. Buna imkan verməyin. Dünən Əli Həsənov idi, bugün Məmməd Həsənovdur. Nə fərqi var? Keçəl Həsən, Həsən keçəl. Bizim işimiz düzəlmir. Xahiş edirəm bizə kömək olsun və dövlət başçısına buradan səslənirəm. Dövlət başçısı İlham Əliyevə səslənirəm ki, bizə öz köməyini əsirgəmə, bizə kömək elə. Bizi qoyma çöllərdə qalaq. Bizi imkan vermə işsiz qalaq. Onsuz da işsizliyin sayını artırırlar. Diqqət edin və xüsusi tapşırıqlar verin məmurlarınıza, bizə kömək əllərini uzatsınlar. Bu qədər. Buyurun. Əlavə sözü olan varsa. Burada məsələ nədən? Sizi təqdim edən danışarlar. Mən Aslı Mərzuliyim, Təzadlar Qəzetinin başındayım. Bizim qəzet, təkcə bizim qəzet, mən əvvəl işlədiyim qəzetləri də saysam, 40 ilə yaxındır ki, mən bu nəşriyyata gəlib gedirəm. Təzadlar Qəzeti 93-cü ildə bu nəşriyyatda yerləşir və indiyə qədər hesablamışıq mühasibatlıqdan 180.000 manat bura icara haqqı ödəmişik. Yəni bu qədər icara haqqı ödəmiş bir qəzet bugün hardasa yer tapa bilmir. Fəaliyyət göstərməyinə çox ciddi bir çətinlik yaradır. Biz Azərbaycan Nəşriyyatının rəhbərliyinin narazılığımız yoxdur. Həqiqətən mən də görüşdüm və köçürmək üçün vaxt verirlər. Amma hara köçək? Bunun aidiyyatı dövlət qurumları bunu həll eləməlidir. Yəni burada toplantının da məqsədi bu etiraz deyil. Biraz ola bilər kimsə bunu etiraz kimi qəbul eləməsin. Bizim burada xahişimiz var ki, redaksiyalar, uzun illərdir burada fəaliyyət göstərmiş redaksiyalar birdən-birə çölə atılmasın. Bunlara alternativ yerlər verilsin. O qədər boş yerlər var. Məsələn, az kontraktın yeri var. 2-3 partiya gedib yerləşiblər, orada boş yerlər var. Orada yerləşdirmək olar. Digər boş ərazilər, sahələr var. Ölkə prezidenti, cənab prezident mətbuata bilirsiniz ki, nə qədər dövlət qayğısı göstərilir, saytlara, media orqanlarına yardım verirlər. Bu tərəfdən isə belə bir münasibətlə biz gərək qarşılaşmırıq. Ona görə bizim də istəyimiz, arzumuz ondan ibarətdir ki, alternativ yer təklif olunsun. Ya belə münasibəti görəndə belə çıxır ki, elə qəzeti, mətbuatı, yəni saytları bağlamaq lazımdır. Gedin, nə edirsiniz eləyin. Yəni belə rəftarı biz istəmirik, arzulamırıq və gözləmirik işte. Amma inanırıq ki, ölkə rəhbərliyinə bu məsələ çatdırılacaq. Şirin bəy düzgün dedi, ölkə rəhbəri xarici siyasətlə məşğuldur. Baxın, daxildə bu nədir ki, ölkə prezidenti nəşriyyatda olan redaksiyaların sonradan hara köçürülməyi üçün belə deyək, göstəriş versin. Niyə göstəriş verməlidir ölkə prezidenti? Bu məmurların işidir. Məmurlar onu eləməlidir. Mən İlk bu məsələ çıxanda Mətbuat Şurasının sədri, hörmətli Rəşad müəllimə zəng edirdim. Özüm də dedim ki, Rəşad müəllim,
Mətbuat Şurası, çünki bir şey olanda bir yazı mesela kimsə səhv verir, dərhal məsləhət görülür ki, bu yazı belə yox, belə yazılsın. Yəni bunu bizdən umurlar. Amma bizim də umacağımız var ki, belə vəziyyətdə bizə dayaq olur, dəstək olur. Yəni bizim istəyimiz azımız buna ibarət. Son olaraq bir şey deyim. Yəni mən inanıram ki, Azərbaycan nəşriyyatı tezliklə təmir olunacaq, bura Mətbuat Prospekti gedir. Bu adı ona görə verirlər ki, burada Azərbaycan nəşriyyatında yerləşən redaksiyalar var. Bu ada görədir. Azərbaycan nəşriyyatı. Və bura Azərbaycan bütün ölkəmizdə, xarici ölkələrdə, Google axtarış sistemində yazın Azərbaycan nəşriyyatı. Bura dərhal xəritə buranı göstərir. Ona görə ki, bura tarixən Azərbaycan mətbuatının mərkəzi olub, ev olub. Məcburi köçkünlərimiz 30 il arzuladılar, görürsünüz o arzuya uyğun olaraq öz torpaqlarına, yurtlarına qayıtdılar. Gəlin biz jurnalistlər də arzu eləyək ki, bir ildən, bir yarım, 2 ildən sonra ölkə rəhbərliyinin dəstəyi ilə, köməyi ilə öz yurdumuza qayıdacaq. Bunu arzulayaq və bugündən də başlayırıq arzulamağa. İnanıram ki, bu arzumuz yerinə yetiriləcək. Rövşən Qasımov Milli TV-nin Media Məlumat Mərkəzinin rəhbəriyəm. Mən də həqiqətən də nəşriyyatın bu günləri başlayıb təmir olunmasından razıyıq. Çünki həqiqətən də nəşriyyat çox pis vəziyyətdə idi. Amma bunu ilə yanaşı biz nəşriyyatda çox aşağıda, yəni dövlət nəşriyyatı saxlayırdı dotasiya ilə. Yəni çox aşağı qiymətlə nəşriyyatda biz yer kirayə eləmişdik və kirayə elədiyimiz yerlərdə özümüz təmir edib oturmuşduq və fəaliyyət göstərirdik. Hər zaman da dövlətimizə, dövlətçiliyimizə xidmət edən insanlar olmuşuq. Yəni bu zaman ərzində. Mən də buradan üzümü cənab prezidentə Mehriban xanım Əliyevaya tutaraq bildirmək istəyirəm ki, yəni media həmişə dotasiya ilə işləyən bir qurum olub. Bizim hal-hazırda nəşriyyatdan çıxıb gedib kənar yerlərdə hansısa bir ofisi kirayələmə imkanımız yoxdur. Bizə kömək eləsinlər ki, nəşriyyat təmir olunana qədər bizə bir yer müəyyənləşdirsinlər. Biz də gedək həmin o yerdə oturaq fəaliyyətimizi. Ola bilər burada bizim 50 kvadratımız olub, orada biraz balaca yer təyin edəsələr, biz onu ilə də razıyıq. Yəni nəşriyyat təmir olunana qədər. Amma bu yoxdur. Çünki bizə deyirlər ki, çıxın, gedin, harda ofis kirayə edirsiniz. Nəşriyyatda məsəl üçün biz internet televiziyası fəaliyyəti göstəririk. Nəşriyyatdan hal-hazırda bizə bir yer göstəriblər. Burada yaxınlıqdakı nəşriyyatın təmir olunmuş BM deyilən yer var. Orada yer təklif edirlər. Həmin yerdə arası şüşələrlə bölünmüş, üstü açıq bir yerdir. Həmin yerdə yəni televiziya, internet televiziyasının fəaliyyətini qurmaq qeyri-qənaətbəxşdir. Yəni mümkün deyil. Amma bizə o yeri təklif elədilər. Yəni indi qiyməti də indi pis, yaxşı axır bir qiymət təklif elədilər. Amma o yer bizə şəxsən Milli internet televiziyasına uyğun olmayan bir yerdir. Amma dövlətimizin, ölkəmizin bugün o qədər boş yerləri var ki, Bakı şəhərində dövlətə aid olan binalar var ki, biz cənab prezidentdən, Mehriban xanımdan xahiş edirik ki, bu məsələni adiyyatı qurumlara tapşırsın və adiyyatı qurumlar bu məsələ üzərində işləyib bizi yerlə təmin eləmək üçün ilk növbədə bizi münasib fəaliyyət göstərə biləcəyimiz yerlə təmin olunması üçün köməklik göstərsinlər. Biz burada həqiqətən də bunu etiraz yox, biz bunu xahiş istəyirik, xahiş olaraq müraciət edirik. Burada yığılan media nümayəndələri, şəxsən mən öz adımdan deyirəm. Amma istəyərdik ki, bu məsələ tez bir zamanda həll olunsun. İkinci bir bizim təklifimiz də oldu ki, yəni bizə 15 günlük bir müddət vermişdilər ki, nəşriyyatın binasını yəni çıxmalıyıq, buradan boşaltmalıyıq. Amma bu 15 gün müddəti çox az bir müddətdir. Çünki biz hələ bu günə qədər, bu saata qədər yer tapa bilməmişik və istəyərdik ki, biz yer tapana qədər və bizi yerlə təmin edənə qədər bu məsələ hələlik ki, dayandırılsın. Yəni sözsüz ki, yenə də deyirəm ki, nəşriyyat təmir olunmalıdır. Biz bu ilə razıyıq, amma biz alternativ yerinə təmin olunandan sonra bu məsələ istəyərdik ki, öz həllini tapsın. 1968-ci ildən mətbuatda çalışıram. 30 ildən artıq qəzet redaktoruyam. Şirvanın səsi və düzü düz əyri-əyri qəzetlərini nəşr edirəm. Mətbuatın bütün mükafatlarını almışam. Bu yaxında Azərbaycan mətbuatının 150 illiyi münasibəti ilə medalı ilə hörmətli Rəşad Məcid o medalı yaxama taxır və məni təbrik edir. Həmişə buradan keçəndə biz mətbuat işçiləri fərəhlənmişik ki, nəşriyyatımız var. Azərbaycan nəşriyyatı.
heç bir ölkədə belə bir nəşriyyat evi yoxdur. Artıq mən 80 yaşına ayaq qoymuşam. Arzum budur ki, Azərbaycan nəşriyyatı gec, tez buradan dəyişməsin, burada qalsın. Azərbaycan nəşriyyatı bu əsri axıracan hörmətli cənab, dünya şöhrətli, dünyada tayı, analogu olmayan cənab İlham Əliyevlə, onun nəsli ilə Böyük Heydər babamızdan gələn o yolu davam etdirsin, biz də mətbuatımızı davam etdirək. Azərbaycan mətbuatı dünya mətbuatının bayraqdarı olsun. Sağ olun, Adım çox sağ olun. Əli, familiyam Nağıyev. 5 kitab müəllifi. Salam. Müstəqil İctimai Nəzarət Agentliyinin rəhbəri, ümumilikdə 44 kitab müəllifi və həm müəllifi Yaqub Məruz. Öncə onu qeyd etməliyəm ki, bu Azərbaycan nəşriyyatı Azərbaycanda bütün mətbuatın məbədi sayılır. Amma indiyə qədər heç vaxt bizim nəşriyyatın rəhbərliyi ilə heç bir narazılığımız olmayıb. Çox sakit şəkildə biz fəaliyyət göstərmişik. Qəfildən bizə məktublar təqdim olunub ki, siz 15 gün müddətində yığışıb buradan özünüzə bir yer tapıb köçməlisiniz. Səbəbi də onu göstərirlər ki, güya Memarlıq və İnşaat Universitetinin hansısa mütəxəssisləri burada Azərbaycan Dövlət Nəşriyyatının binasının konstruksiyasının ümumiyyətlə zədələnməsini göstərirlər. Ancaq biz neçə illərdir ki, burada fəaliyyət göstəririk. Mənə elə gəlir ki, burada bu bina çox belə özünü möhkəm qoyulmuş bir binadır və sadəcə nəşriyyatın su kanalizasiya sistemində problem var. Üstəlik hər bir baş redaktor burada otaq götürəndə çəkəcəyi xərcin məbləğinin asılı olmayaraq kifayət qədər yüksək səviyyədə öz otaqlarını təmir elətdirib oturublar. Şəxsən mən öz otağımın təmirinə 3 milyondan yuxarı xərc çəkmişəm. Məktub təqdim olunandan sonra dəfələrlə nəşriyyatın rəhbərliyi ilə görüşmüşəm, Leyla xanımla da görüşmüşəm, kommersiya direktoru Elşən müəllimlə də görüşmüşəm və bu fikirlərimi onlara çatdırmışam. Hörmət əlaməti olaraq mənə təklif olunub ki, Beynəlxalq Mətbuat Mərkəzində orada yəni yerlə təmin oluna bilərsiniz. Ancaq orada da məndən öncəki çıxışçıların dediyi kimi ümumilikdə bir redaksiya olub orada, vaxtında Kaspi qəzeti yerləşib, onların əməkdaşları yerləşibdi, hərəsi bir şöbənin olmaq şərti ilə. İndi biz baş redaktoru olaraq mənim artıq 70 yaşım var. Mən şəxsən orada gedib kimlənsə qonşuluqda bir yüksək tonla danışmağa bizə heç bir imkan olmayacaq orada. İstər-istəməz qonşular arasında narazılıq düşəcək. Yəni belə şeyləri nəzərə alaraq biz ora köçməyə istəmirik. Bizə Respublikanın müxtəlif yerlərində, şəhərimizin müxtəlif yerlərində olan alternativ yerlər bizə təqdim olunmalı, təklif olunmalıdır. Hal-hazırda mən bax bura gəlməmişdən öncə mən Lider TV-yə getdim, qapının ağzında mühafizəçini qoyublar, deyirlər ki, nəşriyyatdan gələnə burada yer yoxdur, bura buraxmıyor. Digər orqanlara gedirsiniz, hansıra gedirik, deyirlər ki, bizə nəşriyyat tapşırılıb ki, yuxarıdan tapşırılıb ki, Azərbaycan nəşriyyatından gələnlərə yer verilməsin. City Mall-dur, nə bilim, müxtəlif görürsünüz ki, deyirlər, Araqda gəzən söz-söhbətə görə filan yerdə var, hara gedir, eyni söz deyirlər bizə. Ona görə də ölkə rəhbəri cənab İlham Əliyevə mən müraciət edərək buradan demək istəyirəm ki, cənab prezident, biz dövlətə, dövlətçiliyə, millətə həmişə sadiq olan baş redaktorlar olaraq burada mətbuat olaraq biz fəaliyyət göstərmişik. Hal-hazırda biz çox çətin durumdayıq. Xahiş edirik ki, kim tapşırıbsa ki, Azərbaycan nəşriyyatından gələnlərə yer yoxdur hansısa təşkilatda, bizi buradan deyirlər çıxın, 15 gün müddətində də o çıxmaq mümkün deyil, sadəcə olaraq fiziki cəhətdə mümkün deyil. Ona görə öncə bizdə burada vaxtımız artırılsın, hansı ki, indi bizə vaxt qoymuşlar fevralın 1-nə qədər, indi də veşimizi daşımaq üçün, əmlakımızı daşımaq üçün bizə fevralın 10-na qədər, sonra da deyəcəklər mart ayına qədər, yəni vaxtınız var. Ancaq bu da mümkün deyil. Çox xahiş edirik ki, heç olmasa havaların soyuqluğunu nəzərə alaraq, bizi bu havalar qızana qədər, heç olmasa bu nəşriyyatda bizim vaxtımız uzadılsın və eyni zamanda bizə alternativ yerlərin təşkil olunmasında bizə köməklik göstərsinlər. Beynəlxalq Mətbuat Mərkəzi gözəl binadır.
biz oraya köçməkdən imtina etmirik. Ancaq onları hər bir redaksiya üçün yəni elə bir vəziyyətə salsınlar ki, biz orada sərbəst işləyə bilək. Biz bir-birimizə orada gedib mane olmayaq. Sadəcə olaraq bir nətərdiyələri belə yoldan ötən bir təşkilat kimi hamımızı aparıb orada kletkaların içərisində yığmaqla iş düzəlmir. Mən çox xahiş edirəm ölkə rəhbərliyindən bu işə kim imza qoyubsa ki, qısa müddətdə köçsünlər, xahiş edirik. Bizi şəhərimizin müxtəlif köşələrində hansısa bir 5-in birində, 3-ün birində və yaxud elə beynəlxalq mətbuat mərkəzində mənim şəxsən bu saat imkan yoxdur ki, maddi cəhətdən gedib o kletkaların içərisini redaksiya formasında salmaq. Mülküm də çoxdur burada. Ən azından bir 2 maşın mənim burada mülküm var. Özdə elə-belə mebellər deyil. Mən onları hara necə daşıyacağımı fikirləşirəm, nə qədər çalışıram, görürəm ki, hər cəhətdən qeyri-mümkündür. Ona görə də xahiş edirəm, bir daha təkrar ölkənin rəhbərliyinə xahiş edirəm ki, bizim indi nəşriyyatda olan müəyyən həmişə özünü baş sayan, öndə sayan jurnalistlərimiz, baş redaktorlarımız var idi. Üzr istəyirəm ifadəyə görə. Komanda verilən kimi 90 kimi qaşlar arası dağıldı bir tərəfə. Bugün hamısı bir yerdə olmalıydı. Yəni bizim səsimiz burada gür çıxmalıydı ki, ölkə rəhbərliyi də bizə bir reaksiya versin. 5-3 nəfər indi burada yığılmışıq. Dözümlülərdir. Nətər deyirlər? O deyirlər ki, Azərbaycan xalqı dözümlü xalqdır. Biz də o dözümlü jurnalistlər olaraq yığılmışıq bura. Xahiş edirik təkrar bizə bir alternativ yer təqdim olunsun. Nəşriyyatda da köçənə qədər xahiş edirəm. İlk növbədə bizim vaxtımız uzadılsın burada, heç olmasa yay aylarına qədər. Əgər bu da mümkün deyilsə, Beynəlxalq Mətbuat Mərkəzi gözəl yerdir, nəşriyyata da yaxın yerdir, şəhərin necə deyirlər, göbəyində yerləşir. Çox xahiş eləyərdik ki, oranı normal vəziyyətə salsınlar və qiyməti məsələsini deyil. Mən burada 94 manat bir otağa görə 94 manat 80 qəpik pul ödəyirdim aylıq kommunal xərclərə görə. Ora gedirəm, mənə deyirlər ki, 208 manat pul ödənişi var buranın. Nəyə görə, hardadır belə imkan? Jurnalistlərdə bu qədər imkan var. Yoxdur. Biz nə maaş almırıq, dövlət tərəfindən maliyyələşmirik və reketlikdə eləmirik ki, hardansa bir maliyyə mənbəyimiz olsun. Mən sadəcə dediyim kimi, 44 kitab müəllifi olaraq kitablarımın satışından əldə elədiyim gəlirdən gətirirəm nəşriyyatın pulunu ödəyirəm, özüm də pensioner adamam. Çox xahiş edirəm, mənim dediklərim nəzərə alınsın. Çox sağ olun, təşəkkür edirəm. Bir də mən bir yekun çıxış eləmək istəyirəm. Deməli, bəzi hallarda deyərlər ki, köçə-köç başlayıbdır, köçənlər köçübdür. Bilirsiniz ki, bax, gedin bir dəqiqə, girin redaksiyalara, baxın. Kim ki oturub sırf jurnalistika ilə qarşısında kompüter, redaksiya ilə məşğuldur, işləyir, onlar köçə bilmir. Köçənlər kimlərdir? Çaynikini, stəkanını, nə bilim, tavasını, 2 dənə də stolunu götürüb çıxıb gedir. Onlar o jurnalist adı altında burada oturanlar da onunla bağlı bir çox yerlərdə də bu nəşriyyat həmişə də qınağa gəlibdir. Elələri var, elələri də götürdülər, çıxdılar, getdilər. Onlar gedirlər 5 nəfər, 5 adam, güya ki 5 redaksiya bir otağa götürürlər, o otaqda otururlar, o da redaksiya deyir, o redaksiya işi deyil, o jurnalistikalıq deyil. Yəni desələr, bilin ki, onları nəzərdə tutub deyirlər. Onların da bizə aidiyyəti yoxdur. Biz sırf jurnalistika ilə məşğuluq. Biz oturaq jurnalistika ilə məşğuluq. İkinci bir tərəfdən, dövlətin, Azərbaycan Respublikasının prezident administrasiyasının səlahiyyətində olan yerlər var ki, onları bizə ayıra bilərlər alternativ yer kimi. Məsələn, Lider TV-nin köhnə binası. Bax, bugün ora boşdur, oranın bir mərtəbəsi bəzi partiyalara verilib. Yerdə qalan mərtəbələr boşdur, orada bizi müvəqqəti yerləşdirə bilərlər və digər əmlakın balansında olan yerlərdə yerləşdirə bilərlər. Təklif oluna bilər. Əsas odur ki, bizə diqqət ayırsınlar. Əsas odur ki, bizə diqqət ayırsınlar, bizi çöllərdə qoymasınlar. Bu günlərim saat 11-ə təşkil elədiyimizdən jurnalistlər də çoxsu yatıb qalıb, yolda qalıb, tıxaçda qalıb, gəlib çata bilmirlər. Gələnlər çoxdur, arzulayanlar çoxdur. Əgər bizim səsimizə səs verən olmasa, biz növbəti aksiyalarımızın vaxtını açıqlayacaq və saat 3-ə salacaq ki, hamı burada olsun.